Lənkəranda polis əməkdaşları 11 kilogramdan artıq müxtəlif növ narkotik vasitələr və silah sursat aşkarlayıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə keçirilən əməliyyat nəticəsində rayon sakini Rizvan Əkbərov narkotik vasitə heroin satarkən saxlanılıb. Onun evində saxladığı avtomobilin mühərrik hissəsində gizlətdiyi ayrı-ayrı bükümlərdə 6 kilogramdan artıq heroin, 1 kilogramdan çox psixotrop maddə metamfetamin, 2 kilograma yaxın qurudulmuş marihuana götürülüb. Araşdırma zamanı onun qohumuna məxsus yaşayış evində silah sursat gizlətdiyi də müəyyən edilib. Polisin keçirdiyi digər əməliyyat nəticəsində isə rayon sakinləri Orxan Ağazadə və Riyad Əskərov saxlanılıb. Axtarış zamanı onlardan hazır bükümlərdə narkotik vasitə heroin aşkarlanaraq götürülüb. Onların narkotik vasitəni Liman şəhər sakini Şahin Bağırovdan əldə etdiyi müəyyən edilib. Keçirilən baxış zamanı Şahin Bağırovun üzərindən və idarə etdiyi avtomobilin yük yerindən 2 kiloqramdan çox heroin aşkar edilib. Digər əməliyyat zamanı isə narkotik vasitələrin satışı ilə məşğul olan rayon sakinləri Əşrəf Səfərov və İqbal Abbas Əlaqədə olduğum xarici vətəndaş narkotik göndərəndə ondan bir yerdə silah da göndərmişdi. Mən də o silahları da gizlətmişdim. Narkotikləri maşının kapotunun içində silah da ona yaxın bir yerdə gizlətmişdim.